Rusya-Ukrayna münaqişəsi. Sovet İttifaqı dövründə hardasa Rusiya ilə eyni hüquqlara malik Ukrayna 2014-cü ildən bəri Rusiyaya qarşı torpaq itirməkdədir. İlk dəfə 2014-cü ilin fevralında Kırım ərazisi müstəqilliyini elan edərək Kırım Cumhuriyyətini qurdu. Bu hadisədən 23 saat sonra bu yeni dövlət referendum keçirərək %99 səs çoxluğu ilə Rusiyaya bağlanma qərarını qəbul etdi. Daha sonra Donbas bölgəsində Rusiya pərəst Ukraynalıların üsyan qaldırması və Donbas müharibəsi nəticəsində bu bölgədə yeni Rusiya Federasiyası adı altında muxtar dövlət quruldu. Bəs bu hadisələr necə cərəyan etdi? 1991-ci ilə qayıdaq. Çar Rusiyası və Sovet İttifaqı dövründə Moskvanın tabeliyində olan Kırım yarımadası 1954-cü ildə Nikita Xruşov tərəfindən Ukraynanın tabeliyinə verildi. Sovet İttifaqı dağıldıqdan sonra da yarımada muxtar ərazi kimi mövcudluğunu davam etdirirdi. Lakin Kırım yarımadası və Donbas ərazisində Rusca danışan insanların sayı Ukraynaca danışan insanların sayından daha çox idi. Bunun səbəbi Kırımda yaşayan yerli tatarların sürgünə göndərilməsi, yerdə qalanların isə ruslaşdırılması idi ki, nəticədə rusların və rusca danışanların sayı üstünlük təşkil etməyə başladı. Donbasda isə kömür mədənlərində işləmək üçün Sovet İttifaqı dövründə buraya rus işçilər köçürülmüş və məskunlaşdırılmışdılar. Sovet İttifaqı dağıldıqdan sonra bu ərazi Ukrayna sərhədləri daxilində qalsa da, burada yaşayan ruslar Rusiyaya dönmədilər. Bəs Donbas ərazisi niyə hər iki tərəf üçün bu qədər önəmlidir? Bunun cavabı Benjamin'də idi. Donbas zəngin kömür ehtiyatlarına malik olduğu üçün hər iki tərəf üçün də önəmlidir. Ukrayna bu ərazidən çoxlu gəlir əldə edir. Rusiya da bu gəlirdən pay almağa çalışırdı. 100 milyon ton kömür ehtiyatına sahib bu ərazi Avropanın 4-cü böyük mədən bölgəsi olmaqla Ukrayna ərazisinin sadəcə 5%-ni əhatə edir. Ölkə gəlirlərinin 20% bu bölgədən əldə edilir və Ukrayna ixracatının 1/4 hissəsi də bu bölgə hesabına reallaşdırılır. Hadisələrin başlanğıc tarixi olan 2013-cü ildə Ukrayna prezidenti Viktor Yanukovic idi. Hakimiyyəti dövründə Rusiya pərəst siyasət aparan Yanukovic 2013-cü ildə Avropa Birliyi ilə sərbəst ticarət müqaviləsini dayandırdıqdan sonra Ukraynada Avropa tərəfdaşları etiraz aksiyalarına başladı. Buna baxmayaraq Yanukovicin Rusiya ilə daha da yaxınlaşması etirazçıların daha da qəzəbinə səbəb oldu və etirazlar bütün ölkəyə yayıldı. Bu hadisələrdən sonra Yanukovic 2014-cü ilin fevralında istifa verərək Rusiyaya qaçmaq məcburiyyətində qaldı. Ukraynada hakimiyyətə gələn yeni hökuməti Rusiya tanımadı. Həmçinin yeni hökumətin rusların sıx yaşadığı ərazilərdə tətbiq etdiyi siyasət burada yaşayan rusların müstəqillik şüarları səsləndirməsi ilə nəticələndi. Bundan sonra Kırım və Donbasda yaşayan ruslar Ukrayna hökumətinə qarşı etiraz aksiyalarına başladı. Fevralın 27-sində Kırımın muxtariyyətinin qorunmasının vacibliyini vurğulayan Putin yarımadaya müdaxilə edəcəklərini bildirdi. Bu açıqlamadan sonra Rus ordusu Putinin əmri ilə Kırıma daxil olaraq ciddi müqavimət görmədən hökumət binasına Rus bayrağını astı. Mart ayında Rusiyanın təzyiqi ilə keçirilən referendumda 100 millət vəkilindən 64-ü Kırımın Ukraynadan ayrılması lehinə səs verməsi ilə Kırım Ukraynadan ayrıldı. 2 gün sonra isə Kırım Rusiyaya birləşdirildi. Bu hadisədən 1 gün sonra isə Rus qoşunları yarımadadakı bütün Ukrayna hərbi birləşmələrini bu ərazidən çıxartdı. Bu hadisələrdən sonra Avropa Birliyi və ABŞ Rusiyaya sanksiyalar tətbiq etməyə başladı. Donbas hadisələrində isə Ukrayna hökuməti separatçıların tələblərini nəzərə almayaraq Rusçanın ikinci dil kimi istifadə edilməsinə icazə vermədi. Separatçılar Xarkov, Donetsk və Lugansk kimi Ukraynanın şərqindəki şəhərlərdə etiraz aksiyalarını şiddətləndirdilər. Ukrayna hökuməti bu şəhərlərə öz nümayəndələrini rəhbər təyin etməsi ilə etirazçılar şəhər mərkəzlərini və hökumət binalarını ələ keçirdi. Beləliklə bu ərazidə Donetsk və Lugansk xalq cümhuriyyətləri elan edildi. Daha sonra bu iki dövlət yeni Rusiya Federasiyası adı altında birləşərək Rusiyanın köməyi ilə öz ordusunu qurdular. Bu hadisələrdən sonra Ukrayna ordusu Donetsk və Lugansk şəhərlərini havadan bombalamaya başladı. Əskər və ya sıravi vətəndaş ayırt edilmədən aparılan bu hücumda minlərlə insan öldü, 10 minlərlə insan isə başqa ölkələrə köç etdi. İyul ayının əvvəllərində Ukrayna ordusu bəzi əraziləri separatçılardan təmizləyərək Donetsk şəhərini mühasirəyə aldı. Ukrayna ordusunun uğurlarından narahat olan Rusiya, avqustun əvvəlində öz qoşunlarının bir hissəsini separatçılara köməyə göndərdi.
Separatçılar Rus koşunlarıyla birlikte itirdikleri arazileri yeniden ele geçirmeye başladı. Sentyabr ayının 5'inde Ukrayna hükümeti ve separatçılar arasında ateşkes imzalansa da bu ateşkes uzun sürmemiştir. Fevral ayının ortalarına kadar separatçılar Rus ordusunun kömeğiyle yeni araziler ele geçirdi. Çıxılmaz vəziyyətdə qalan Ukrayna hükümeti yeniden separatçılar ile görüşme kararı aldı. Fevralın 12'sinde tərəflər arasında Minsk 2 protokolu ile ateşkes imzalandı. Müharibənin bitməsiylə iki xalq cümhuriyyəti birləşmə prosesini sonlandırdı və hər biri ayrı-ayrılıqda yollarına davam etmək qərarı aldılar. Bugünkü tariximizdə Donetsk və Luqansk xalq cümhuriyyətləri Rusiyadan başqa heç bir ölkə tanımamaqdadır. Ukrayna isə hər iki dövləti terrorist təşkilatlar olaraq adlandırmaqdadır. Müharibədən sonra Qərb ölkələri Rusiyanı bu müharibədə iştirak etmək ilə günahlandırarkən, Rusiya bu iddiaları qəbul etməyərək bu müharibənin Ukrayna vətəndaş müharibəsi olduğunu və Rusiyanın müharibəyə heç bir müdaxiləsinin olmadığını bildirdi. Lakin Amerika və NATO tərəfindən verilən məlumatlara görə Donbas müharibəsində 3000 Rus əskərinin öldüyü bildirilir.